3-cü Bakı Beynəlxalq Humanitar Forumu çərçivəsində postmodern dövrdə milli özünə dərk adlı dəyərli masa keçirilib. Azərbaycan Dillər Universitetinin rektoru Səməd Seyidov, Ankara Universitetinin rektoru Erkan İbiş və Avstraliyanın Sosial Texnologiyalar Konsaltinginin rəhbəri Frank Kemp Salterin moderatorluğu ilə keçirilən dəyərli masada çıxış edən Sesfit Dünya Ədəbiyyatı jurnalının baş redaktoru Dmitri Drozdovski forumun əhəmiyyətindən danışıb, tədbiri yüksək qiymətləndirib. O, dünyada yaşayan insanların mədəni və etnik fərqlilikləri, onların postmodernizm təfəkkürünə təsiri barədə fikirlərini bölüşüb. Qeyd edib ki, dünyada dostluq və həmrəylik prinsiplərinə riayət etmək çox vacibdir. Drozdovski Azərbaycanda müxtəlif mədəniyyətlərin, müxtəlif dinlərin dinç yanaşı inkişaf etdiyini bildirib və bunu yüksək dəyərləndirib. Daha sonra Azərbaycan Dillər Universitetinin Beynəlxalq Əlaqələr Kafedrasının müdürü Samir Həmidov virtual gerçəkliyin sosial-siyasi təsiri mövzusunda çıxış edib. O, modern dünyada milli özünə məxsusluğun əhəmiyyətinin getdikcə artdığını və postmodernizmin qloballaşma, internet və digər vasitələrlə ixrac edildiyini diqqətə çatdırıb. Həmçinin tədbirdə virtual aləmin qarşılıqlı ünsiyyət əlaqələrini genişləndirməkdə mühüm əhəmiyyətə malik olduğu bildirilib.